Bugünləri göbələkdən çox fərqli və çox dadlı kotlet hazırladım. Abunə butonuna basmağı unutmayın. Abunə olun ki, hər yeni videolarım paylaşanda ilk siz görəsiz. Gələn səfər inşallah həmin bu çörəyin resepti ilə paylaşacağım. Bizə lazım olan ingredientlər göbələk, soğan, şüyüd, 2 dənə soğan, xama və un əlavə edəcəm. İlk növbədə göbələklərimi yumuşam, təmizləmişəm üzlərini, hamısını. Birini saxladım, dedim ola bilsin ki, kimsə indi bilmirsə, ona göstərməyə görə, yəni göbələyi necə təmizləmək bu şəkildə. Bunu çıxardıram. Belə. Çox rahat şəkildə qabığı çıxır. Üz qabığı. Belə. Şo. Bu şəkildə hamısı qəşəng təmizləmişəm. Belə. Başlayaq hazırlamağa. İlk növbədə soğanı doğrayıram. Çaşmışdım, demişdim 2 soğan, 1 yumurta. Yəni 2 yumurta, 1 soğan. Soğanı xırdalayıram. Soğanı xırdaladım. Hazır oldu. Belə. Bu şəkildə. İndi apararam qovurmağa. Tavaya duru yağ tökmüşəm. İsti olub. Soğanımı tökdüm. Soğanı qəşəngcənə qovururam. Soğan qovrulana qədər bir də göbələklərimizi hazırlayam. Soğanları qovururam. İndi isə göbələkləri göstərmək istəyirəm necə doğrayacağım. Onlar da xırda-xırda. Belə, belə-belə bizə balaca-balaca lazım. Bu şəkildə hamısını xırdalayıram. Göbələk tam 400 qram idi məndə. Dəqiqliyi ilə reseptim paylaşacağım. Çox dadlı alınır. Heç deməsən ki, tərkibi göbələkdir. Elə bil ət yiyirsən. Soğanı qovurdum. Yəni bu şəkildə. Belə. İndi qazı söndürürəm. Tavanı bu şəkildə biraz hündür yerə qoyacağım. Yağı axsın. Yəni soğanları tərəfə gətirirəm. Belə. Biraz əyri tutacağım. Bütün yağı axsın soğanla. Baxın, yağı axır. Bu yağda göbələyi qovuracağım. Yəni soğanları yığıram. Soğanı yığdım. Həmin o yağda göbələyi doğradığım göbələkləri qovururam. İndi isə bir qab götürürəm. Ora hazırladığım, yəni qovurduğum göbələyi tökürəm. Hələ istidi. Üzərinə qovurduğum soğanı, bir dənə soğan idi. Bunun da üzərinə şüyüd. Doğramışam xırda-xırda. 2 yumurta. Belə açım. 2 yumurta. 1 belə dolu qaşıq xama. 3 xörək qaşığı da un əlavə edirəm. 1, 2, 3, duz. Qovuranda heç birinə duz əlavə eləməmişdim. Axırda vururam. Və qara istiyordu. İndi qatışdırıram. Belə, hazır oldu. Bu şəkildə olmalıdır. Belə. İndi səparım qızartmağa. Belə qaşıq-qaşıq götürürəm bu şəkildə.
Bana çalın diye. Ay yutuyor. Ne konuştum. Orta kotta pişiririm. İki yüzünü de kızartırım. Gram göbeleğden 10-12 tane kotlet çıkır. Yani çok dadlıdır. Göbeleğin tam farklı formasıdır. Tam farklı şeklidir. Hemşe kızartmışıq, qovurmuşuq ya duxovkada, sobada hazırlamışıq. Tamam farklı dadı var. Yani siz de hazırlayın. Beğeneceğiz. Göbeleği kotleti hazır oldu. Siz de hazırlayın. Çok dadlıdır. Çöreği de hazırlamıştım bugünleri. İnşallah bir videomda çöreği necə hazırlayıram onu da sizinle paylaşacağım. Bir neçə cürə çörekler reseptleri var. İnşallah bununla sizinle paylaşacağım. İstedim kotletle geçeng. Həm qıraqları xırt-xırtdı. Həm də qaynardı. Doğrayım dadına baxaq. Həm bunun, həm bunun. Əslində həmişə çörəyi qoyuram soyusun. Özünə gəlir. Soyandan sonra doğrayıram. İndi sizlərə görə istədim. Doğrayım, paylaşım. Hələ istidi, yumuşaq olanda vəbşi super olur. Qəşəng. Çok dadlıdır. Tez-tez hazırlayıram. Yani beğenirler, yeyirler. Yum yumuşaqdır. Göbeleği demek olar ki bilinmir ki içinde göbeleği var. Yani çok seveceksiniz. Siz de hazırlayın. Hoş olsun.